Qan azlığı və bunun dəmirə bağlı olmağı nə deməkdir? Əgər dəmir azlığı xəstədə müşahidə olunursa, o onda baş ağrısı, baş gicəllənmə, gözlərdə qaralma, yorğunluq, yuxula meyillik, oynaqlarda ağrı, saç dökülməsi və bir çox əlamətlərə səbəb ola bilər. Xəstələr qan azlığı olduğu zaman dəmir preparatı qəbul edirlər, lakin onu bildirmək istəyirəm ki, qan azlığının ilk növbədə dəmirlə əlaqədardırmı bunu təyin etmək lazımdır və dəmir preparatını düzgün istifadə etmək lazımdır. Təbii ki, dəmirin istifadəsi bir çox preparatlarla antagonistdir və bunun içilmə saatini da düzgün bilmək lazımdır. O haqda növbəti videoda sizə məlumat verəcəm. Vitamin C, fol turşusu, vitamin A dəmirin solunmasını asanlaşdırır. Magnezyum, kalsium, sink preparatı dəmirlə istifadə etməsi qadağandır. Süd və süd məhsulları istifadə etmək dəmirlə birlikdə olmaz. Çay və ya kofi qəbul edirsinizsə, bu dəmir həbindən 1 saat əvvəl və ya sonra ola bilər. Bundan başqa antasid dərman preparatı və proton pompası inhibitorları məsləhət görülmür.